Axşamınız xeyir olsun. STV xəbərin əsas buraxılışı ilə qarşınızdayıq. Beləliklə yaxın 20 dəqiqə ərzində bizi izləsəniz xəbəriniz olacaq ki, aterosklerozun yaranmasına səbəb nədir? Göz üçün hansı qidalardan istifadə etməliyik gözlərimizin qayğısına qalmaq üçün? Əsnəmək nədən xəbər verir? Ümumiyyətlə, çox əsnəməyin səbəbləri nələrdir? Bax, bütün bunlar haqqında yaxın 20 dəqiqə ərzində danışacağıq. Respublikanın bəzi bölgələrində qızılca virusuna tək-tək yoluxma halları müşahidə olunur. Bu barədə Nazirlik məlumat yayıb. Bildirilir ki, hadisələr qızılca əleyhinə peyvənd olunmayan uşaqlar arasında qeydə alınıb. Bununla əlaqədar olaraq xəstəlik ocaqlarında əks epidemik tədbirlər aparılıb. Qızılca peyvəndindən kənarda qalan uşaqlara vaksin və peyvəndlərə cəlb olunublar. Hazırda peyvənd işləri davam etdirilir. Epidemioloji vəziyyət stabildir. Qızılca xəstəliyinin yoluxma hallarının qarşısının alınması məqsədi ilə hər hansı səbəbdən peyvənddən kənar qalan uşaqların yaşayış yerləri üzrə uşaq əhalisinə ambulator poliklinik xidmət göstərən tibb müəssisəsində qızılca epidemik parotit və məxmərək infeksiyaları əleyhinə vaksin və peyvənd edilməsi tövsiyə olunur. Və bu materialımızda isə demək olar ki, hər kəsə maraqlı olan mövzudan aterosklerozdan danışacaq. Az hərəkətlik, yağ mübadiləsinin pozulması, piylənmə, şəkərli diabet damarların aterosklerozuna formalaşmasına səbəb olur. Piylənmə və şəkərli diabetdə bu ehtimal 5-7% daha yüksəkdir. Hipertoniya yüksək şəkər ürək xəstəliyinin yaranmasına birbaşa təsir edir. Bunu STV xəbəri açıqlamasında kardioloq Aynur Əlizadə deyib. Həkimin sözlərinə görə şəkərli diabetdən əziyyət çəkən insanlar çox vaxt nə ağrı, nə də mikroinfarktını hiss etmir. Lakin şəkərli diabet olan şəxslərdə yüksək təzyiq hiss olunur. Bu səbəbdən xəstələrdə heç bir şikayət olmasa da, həkimə müraciət eyni zamanda evdə vaxtaşırı təzyiq yoxlamaq mütləqdir. Xəstəliyin müalicə prosesi hər bir fərdə uyğun aparılır. Həkimin sözlərinə görə xəstəlik kişilərdə və qadınlarda rast gəlmə tezliyi eynidir. Əvvəllər bu xəstəlikləri kişilərin və yaşlı insanların xəstəlikləri adlandırırdılar. Lakin qadınlarda klimaksdan sonraki dövrdə artıq rast gəlmə tezliyi kişilərdə və qadınlarda bərabərləşir və bir çox ürək xəstələrinin bir çox risk faktorları var ki, bunlardan ən başda gələnləri zərərli vərdişlərin olması, siqaret istifadəsi, alkoqol istifadəsi, energetik içkilərin istifadəsi, həmçinin düzgün olmayan qidalanma, az hərəkətli həyat tərzi, şəkərli diabetin olması, yüksək təzyiqin olması bunların hər biri bir risk faktorudur. Amma xüsusi təhlükəli risk faktorları şəkərli diabet və arterial hipertoniya bunlara çox ciddi diqqət etmək vacibdir. Çünki çox hallarda çox ciddi yanaşılmır. Bəzən pasientlər qeyd edir ki, biraz şəkər yüksəkliyim var, bir şey olmaz və yaxud təzyiqi çox yüksək rəqəmlərdə olan insanlar özünün yaxşı hiss etdiyini düşünür və orqanizm zədələnmədiyini düşünür. Bu faktorlara ciddi fikir vermək lazımdır ki, damarın daxili qışası zədələnməsin və gələcəkdə çox ciddi fəsadlara gətirib çıxarmasın. Arteriosskleroz xəstəliyindən danışan həkim onu da qeyd etdi ki, bu vaxt orqan və toxumalara qan axını məhdudlaşır. Baxmayaraq ki, arteriosskleroz dedikdə ağla ən çox ürək problemləri gəlir, lakin bütün arteriyalara təsir edə bilir. Ateroskleroz vahid bir xəstəlik deyil, generalizə olunmuş bir prosesdir. Yəni, orqanizmdə həm ürək damarlarında, həm beyin damarlarında və digər orqanların damarlarında gedən bir prosesdir. Yəni, damarların tutulmasının zədələnməsini göstərən bir prosesdir. Ateroskleroz zamanı, yəni damarların daxili qışası zədələnir və həmin nahiyədə xolesterin digər maddələr toplanır və zamanla damarın gətirib tam tutulmasına çıxardır. Və bu bir neçə mərhələdən ibarət olur ki, bura ürəyin işəmi xəstəliklərinə aiddir ki, ürəyin işəmi xəstəliklərinin də stenokardiya, miokard infarktına aiddir. Stenokardiya o deməkdir ki, ürək ağrıları müşahidə olunur və daha çox hərəkət vaxtı ürək ağrıları müşahidə olunur. Və əgər bu simptomlara fikir verilmirsə, müalicə alınmırsa, zamanla damarın tam tutulması baş verir ki, miokard infarktı baş verir. Yəni, ateroskleroz damarların daxili qışasının zədələnməsi, xolesterin toplanması, aterosklerotik plan əmələ gəlməsi prosesidir və nəticədə gedib xalq arasında deyildiyi kimi damar tutulması çox ciddi proseslərə gətirib çıxarda bilir. Ateroskleroz qarşısı alınan və müalicə oluna bilən bir vəziyyətdir. Bu xəstəlik mərhələli olaraq inkişaf edir. Yüngül gedişli arteriosklerozdan adətən əlamətlər olmur. Bəzən orqan və toxumalara yetərli miqdarda qan getməyəcək səviyyəyə qədər arteriyalarda daralma və tutulma olmadıqca ateroskleroz əlamətləri zədələnən arteriyalardan asılı olaraq dəyişə bilər. Şahin Qasımova, Tapdıq Afədoğlu, STV Xəbər.
Bir cüt ulduz kimi onlar yanardı, gözlerim gözlerinde ışıldayardı. Onlar başkasına bakırlar indi, o gözler o gözler, indi kimindi. Bize renkli dünyanı, yaxşılıqları ile pislikleri de gösteren gözlerimizden danışacağız bu materialda. Gözlerimizin qayğısına kalmak için ne edirik? Sizi bilmirəm, demek olar ki, mən hiçbir şey etmirəm. Ama aslında neler isə etməliyik. Bunun içerisine daxildir həm gündelik idman hareketleri ve bununla yanaşı en vacib olan qida. Gözlerimizin sağlamlığı için hansı qidalara üstünlük vermeliyik? Fərid Yusif deyəcək. Texnologiyanın inkişafı hayatımızı bir çox istiqamətlərdə asanlaşdırsa da zərərsiz ötüşmədiyi dəqiqdir. İndi cəmi bir tıklama uzun məsafələrdə sifariş edə bilir, başqa qitələrdən xəbər tuta bilirik. Bütün bunlar gözəl və qürur vericidir. Amma nəzərə alsaq ki, bəzən saatlarla, hətta günlərlə TV, kompüter, planşet, telefon əlimizdən düşmür. O zaman xüsusilə göz sağlamlığımız barədə narahat olmağa dəyər. Mütəxəssislər gözlərin sağlamlığını qorumaq üçün düzgün və balanslı qidalanmanı da günlük rutinimizə daxil etməli olduğumuzu bildirirlər. Belə ki, vitaminlərlə zəngin qidaları mütəmadi istehlak etməklə göz xəstəliklərinin inkişafı riskini azaltmaq mümkündür. Bulanlıq görməyə səbəb olan katarakt da yaşla bağlı glaukoma, quru göz sindromu və ya el arasında toyuq körlüyü kimi tanınan xəstəliklərə qarşı yüksək vitamin dəyəri olan qidaların istehlakı olduqca faydalıdır. A vitamini göz sağlamlığı üçün vacibdir. Gözlərində problem olan insanlar daha çox tərkibində A vitamini olan qidalara üstünlük verməlidirlər. A vitamininin səviyyəsi aşağı olan insanlarda quru gözlərə, buynuz qışada çapıqlara, gecə körlüğuna və görmə itkisi kimi hallar baş verə bilər. Bəs A vitamininden başqa digər hansı vitaminlər gözə faydalıdırlar? Sualının cavabını mütəxəssisdən işləyək. Bundan başqa gözə faydalı olan vitaminlər var ki, bunlar A, Y vitaminləridir, eyni zamanda omega turşularıdır və D vitamini də bunların sırasındadır və B qrup vitaminləri də gözə faydalı olan vitaminlər sırasındadır ki, tərkibində bu kimi qidalar olan vitaminler olan qidaları qəbul etdikdə orqanizmdə təbii ki gözlərimizdə digər orqanlarımız kimi faydalanacaq. Amma yaxşı olar ki bu kimi vitamin və mineralları gündəlik müəyyən miqdarda qəbul etməliyik ki bu da həmin qidaların gündəlik qida rasionumuzda olması vacibdir. Və bəzən insanlar deyir ki sarı rəngli qidalar daha çox faydalıdır insan orqanizminə ki buna kökdür və yaxud portağaldı və yaxud da digər sarı rəngli meyvə tərəvəzlərdir. Bu zamanda mütləq şəkildə sadəcə rəngə deyil, mövsümü və yerli olmasına, təbii yetişməsinə diqqət etməliyik. Sağlam qidalanma üzrə ekspertin sözlərinə görə gözlərin sağlamlığı üçün yaxşı olar ki, gündəlik qida rasionuna yeməklə birlikdə meyvə tərəvəz də əlavə olunsun. Lakin meyvə tərəvəz qəbulu günün müəyyən saatlarında olmalıdır. Hər hansı bir meyvə tərəvəzi qəbul ediriksə, tərəvəzlərin meyvə ilə qəbul, yeməklə birlikdə qəbul olunması yol veriləndir. Əgər meyvədirsə, meyvəni yeməkdən öncə və yaxud yeməkdən bir saat, saat yarım sonra qəbul etsək, bu zaman onun tərkibindəki vitamin və minerallar düzgün şəkildə parçalanaraq orqanizmə lazım olan şəkildə verilir. Qeyd edək ki, göz sinir toxumasının bir növü olduğu üçün meydana gələn zədələr geri dönməzdir. Omega 3 xüsusilə uşaqlıqda beyin və göz inkişafı üçün vacibdir. Yaşlandıqca gözümüzdə qocalma, zərərli maddələrin yığılması və bir növ oksidləşmə və paslanma prosesi başlayır. Bu zaman yaşlı göz özünü qorumaq və funksiyalarını davam etdirmək üçün daha çox vitamin və minerallara ehtiyac duyur. Qeyd edək ki, ehtiyacımız olan omega 3 toyuq yumurtasının sarısından bütün növ balıq növlərində var. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Tez-tez əsnəməkdən danışacağıq, adətən əsnəmək adını deyəndə və yaxud da kimisə əsnəməsini görəndə əsnəyən insanlar var, biri də mən. Bax, bu hallar nədən xəbər verir, bundan danışacağıq. Elmdə elə bir qanun yoxdur ki, gündə neçə dəfə əsnəmək norma sayılsın. Ümumiyyətlə, adətən 7-25 dəfə əsnəmək belə insana xas normal hesab edilir. Amma əsnəmək bəzən patoloji səbəbdən ciddi siqnala çevrilə bilər ki, bunu da hər adam vaxtında xəbərdar olmalıdır. Təəssüf ki, bunu sezmir insan. Əsnəməyin hansı patoloji formalarının, pozulmaların siqnalı olduğunu araşdırılıb. Normal halda əsnəmək yuxu gələndə bəzi dərmanlar, xüsusilə antihistamin, antidepresantlar qəbul eləyəndə halüsinasiya təsirli göbələklərin qəbulu, güclü yorğunluq və halsızlıq əsnəyən digər insan və heyvana baxanda əsnəmək barədə yazı oxuyanda, yazanda və ya səbəbsiz gün ərzində 5-6 dəfə əsnəmək olar.
Bəs əs demək nədir ümumiyyətlə? İnsanın qanında oksigen azlığı yaşananda ağciyər toxumaları dartılıb açılır, daha çox oksigen almaq istəyir. Bu zaman əsnəməklə insanın ağzı geniş açılır və daha çox miqdarda hava alır. Səmin demə, normal, adi bir hal imiş. Bununla insan sanki oyanır, ayılır və qanda oksigen yüksəlir. Bu nəzəriyyə hələ Hipokratın dövründən sürülüb və tibdə təsdiqini artıq tapıb. İnsan əsnəyəndə beyni soyuyur, bu da sanki tənəffüs elan etməyə bərabərdir. Bəs hansı hallarda əsnəmək patolojidir və müalicə lazımdır? Təsəvvür edirsiniz, əsnəməklə bağlı müalicə aparılması. Stres, xroniki yorğunluq, depresiya, təşviş pozuntusu, çox vaxt əsnəmək sinir mənşəli ola bilər. Bax, bütün bunlarla sadalıqlarımızla bağlı. Panik, atak və depresiyada olanlarda çox vaxt rast gəlinir. Belə ki, hipotalamus, hipofiz və böyrəkstü vəzlər stresdən qorunmaq üçün hormonlar hasil edir, orqanizmi fiziki aktivliyə hazırlayır. İnsan stres mühitində olanda bu üçlüyün işi ayrı istiqamət alır və sonra kortizol adlı əsəbə qarşı hormon hasil olur. Kortizol qanla bütün orqanizmə yayılır, həmçinin beyin kökcüyünün zədələnməsi də qarşısı alınmaz əsnəməyə səbəb olur. Təsadüf deyil ki, insultdan öncə və sonra xəstələr çox əsnədiklərini deyirlər. Kortizol həmçinin bədəni soyuduqdan sonra soyuqdan qoruyur, yuxunu idarə edir. İnsan yorğun olanda, depresiyada olanda kortizol azalır. Orqanizm sanki müdafiəsiz qalır, insan çox əsnəməyə başlayır. Bu artıq işarədir ki, məşhur üçlük vəzlərin işi pozulub. Əgər yatırsınızsa, yorğunluq yaradan işdə çalışmırsınızsa, əsnəməyi artıran dərmanlar qəbul eləmirsinizsə və ya bunları qaydaya salsanız da gün ərzində 20-30 dəfə dərindən əsnəyirsinizsə, deməli bu orqanlarda problemlər üzrə axtarışa çıxmalısınız. Antidepresantlardan söhbət açmışkən, ümumiyyətlə dedik ki, antidepresantlar əsnəməyə səbəb olur. Təəssüf ki, gün ərzində stres faktoru günümüzdə ən aktual məsələlərdən birinə çevrilib. Hər kəs stres içərisində bir həyat sürür və lazım oldu, olmadı, həkim məsləhəti oldu, olmadı antidepresantları ələ atırlar. Hətta deyim ki, bəzən apteklərdə ümumiyyətlə, reseptsiz antidepresantların alındığının, satıldığının da şahidi oluruq, təəssüflər olsun. Amma antidepresantları qəbul etdikdən nə qədər xeyirli olsa da bir o qədər yan təsirləri var. Ona görə də mütəxəssislər özəlliklə dönə-dönə müraciət edirlər əhaliyə ki, antidepresantları həkim məsləhəti olmadan qəbul etməyin, çünki yan təsirlər var. O yan təsirlər nələrdən ibarətdir? Fərid Yusifin materialında. Hər kəsin özünü kədərli və bədbəxt hiss etdiyi günlər ola bilər. Ancaq depresiya olan xəstələrdə bu kədər və depresiya hissi günlərlə, həftələrlə davam edir. Depresiya bəzi insanlar tərəfindən lazımınca qiymətləndirilsə də, cəmiyyətdə hər 10 nəfərdən biri həyatı boyu depresiya ilə yaşayır. Mütəxəssislər bildirir ki, 4-16 yaş arası uşaqlarda belə depresiya 4% nisbətində təsbit edilib. Təəssüf ki, son zamanlar depresiya halları baş verdikdə insanlar həkim göstərişi olmadan antidepresantlarda üst tuturlar. Nəzərə almaq lazımdır ki, bu dərmanların yan təsirləri də çoxdur. Ümumiyyətlə, antidepresantlar beyində serotonin kimi kimyəvi maddələrin səviyyəsini artıraraq işləyir. Qeyd olunan kimyəvi maddələr əhval-ruhiyyəni yaxşılaşdıran təsirə malikdir. Antidepresiyan dərmanlar beyində göndərilən ağrı siqnalların da azaldır. Bu səbəbdən xroniki ağrıların müalicəsində antidepresantlardan da istifadə edilir. Antidepresantlar depresiyanın səbəbini aradan qaldırmaq üçün psixoterapiya ilə birlikdə istifadə edilməlidir. Son vaxtlar antidepresantlar əhali tərəfindən çox miqdarda istifadə olunur. Buna təbii ki, səbəblər çoxdur. Və təbii ki, bütün dərmanlarda olduğu kimi antidepresantların da yanaşı təsirləri var. Bu ola bilər ən çox geniş rast gəlinən ürək bulanma, qusma, mədə bağırsaq problemləri, yuxusuzluq ola bilər, cinsi istəksizlik, zəiflik və s. kimi yanaşı təsirləri də mövcuddur təbii ki, bütün dərmanlarda olduğu kimi. Unutmaq olmaz ki, dərmanı istifadə etməyə başlamazdan əvvəl içlik vəsiqəsi ilə tanış olmaq vacibdir. Bununla yanaşı qəbul etdiyimiz başqa dərmanlar varsa, bu barədə həkiminizi mütləq məlumatlandırmalısınız.
Ümumiyyətcə bütün dərmanlar, hətta vitaminlər belə həkim təyinatsız istifadə olunmamalıdır. Heç bir halda, heç bir dərman həkim təyinatı olmadan istifadə edilə bilməz. Həmçinin də belə ciddi dərmanlar, antidepresantlar kimi ciddi dərmanlar ələxsus istifadə olana bilməz həkim təyinatı olmadan. Təbii ki, bunun öz sxemləri var və yalnız nevroloq ya psixiatr tərəfindən yazıldığı halda, təyin olunduğu halda o xüsusi sxemlə uzun müddətli təyin olunur. Belə bir yanlış fikir də var əhali arasındakı antidepresantlar asıllıq yaradır. Xeyr, antidepresantlar düzgün şəkildə həkim tərəfindən yazıldığında öyrəşmə yaratmaz, asıllıq yaratmaz. Ancaq o bu demək deyil ki, hamı özü, öz başına bunu qəbul edə bilər. Təbii ki, buna öz konkret tibbi göstərişlər var və bu göstərişləri sadəcə nevroloq ya psixiatr təyin edə bilər. Qeyd edək ki, antidepresantların əksər yan təsirləri bir həftə istifadə sonra yox olur. Yan təsirləri çox şiddətlidirsə, həkimə məlumat vermək lazımdır. Səbuhi Mustafayev, Fərid Yusif, STV Xəbər. İndi isə bədəndəki ağrıların səbəbi, hansı ağrıların səbəbi xolesterin ola bilər? Bax, bu barədə məlumat verəcəyik. Diqqətli olun, əgər xolesterin hüceyrələrin işində rol oynayan qaraciyər tərəfindən hasil olunan maddədir, bu maddə zərərli qidalanan, az yiyən, az hərəkət edən, ürək damar problemi olanlarda, küllü miqdarda olanda kritik həddə çatır. Xolesterinin yüksəlməsi adətən heç bir ciddi xarici əlamət vermir, lakin qollar, əllər və ayaqlarda olan qəribə ağrılar, damarlarda xolesterinin çox olmasının və damar içinin pi qalıqları ilə tıxanmasından qaynaqlana bilər ki, bu günümüzdə demək olar ki, çox tez-tez müşahidə olunur. Əgər ayaqlar və dabanınızda küt ağrılar, hətta gəzərkən ağrı və çətinlik varsa, o zaman qanda xolesterinin analizini vermək çox vacibdir. Bu onu göstərir ki, ayaq arterial damarlarında qan zəif axır və damar tıxanması var. Qanda yüksək xolesterini dieta, natural qidalar və bəzi dərmanlar sala bilər. Unutmayın ki, bugün qəbul etdiyimiz bir çox qidalarda təəssüflər olsun ki, xolesterin çoxdur. Xüsusilə həkimlər dönə-dönə deyirlər, gündəlik alıb çəkinlə istifadə etdiyimiz mənşəyi bilinməyən şokoladlardan uzaq dayanmaq lazımdır. Çünki bu şokoladların tərkibində olan mənşəyi bilinməyən yağlar məhz damarlarımızda tıxanıqlığa səbəb olur. Odur ki, diqqətli olmaqda fayda var. Bax belə, hər şeyi vaxtında, zamanında etmək lazımdır. Əgər azacıq bir ağrınız varsa, ağrınız yoxdursa da ümumiyyətlə vaxtı-vaxtında həkimə müraciət edib ümumi yoxlanışlardan keçmək vacibdir. Xüsusilə də indi icbari tibbi sığorta bizim sağlamlığımızın qayğısına qalır. Odur ki, həkimlərə vaxtında müraciət edin və həkimlərə müraciət eləməklə yanaşı mütləq Səhiyyə televiziyasını izləyin. Çünki Səhiyyə TV gündəlik sizin sağlamlığınızın qayğısına qalır, doğru qidalanmanın yollarını göstərir bununla yanaşı, narahatlıqların hansı xəstəliklərin səbəbi ola bilər, bax, bu barədə məlumatlar verir. Özünüzə və yaxınlarınıza yaxşı baxın, sabah yenə eyni saatda, eyni məkanda, axşamınız xeyir demək ümidi ilə.